sakinler ve hörmətli izləyicilər. Mən bugün sizlərə march.algoritm.az saytından modul 2 algoritmlər modulundan 6-cı dərs olan Scratch mühiti, yəni skriptlər dərsini izah edəcəm. Dərsimizə keçid edək. Deməli, dərsiyə keçid almaq üçün şəklin üzərinə klikləyin. Nə deyirsə onu da eləyirik. Deməli, elektron dərsliyi modul 2. Keçək ikinci slayda. Scratch mühiti, skriptlər. Deməli, Scratch mühiti nədir? Scratch proqramlaşma mühitidir. Məsələn, bu Scratch proqramlaşma dili daha çox uşaqlar üçün, məktəbli uşaqlar üçün nəzərdə tutulub. Yəni, Scratch proqramlaşma dilinin məqsədi odur ki, uşaqlara balacalıqdan bu bacarıqları, proqramlaşma bacarıqlarını inkişaf etdirmək üçün onlara bir nevi proqramlaşma dilidir ki, həmin uşaqlar həmin proqramlaşma dilində proqram yazırlar və getdikcə daha da öz proqrama biliklərini daha da mükəmməl edirlər. Scratch proqramlaşma mühiti, məsələn, çizgi film və ya oyun yaratmaq üçün proqramdır. Yəni, bu proqramlaşma dilində biz çizgi film və oyun yarada bilərik. Sprite çizgi filmimizin və ya oyunumuzun personajıdır. Yəni, qəhrəmanıdır. Baxın, hamısını burada sadə dildə izah edir. Scratch əmrlər blokunun paletrası. Scratch proqramlaşma mühitindəki bütün əmrlər əmrlər bloku paletrasında yerləşir. Bura hərəkət əmrləri, görünür, səs, hadisələr, idarə etmə, operatorlar, dəyişənlər və s. aiddir. Deməli, Scratch-də əmrlər bloku paletrası. Burada bayaqçı, deməli, slide dediyim kimi, bütün əmrlər bloklar üzrə bölüşdürülüb. Hər bir blok müəyyən bir əməllərə cavabdehdir. Məsələn, hadisələr bloku, yəni sarı rəngdə olan bloklar proqramı, skripti işə salır. Bu sarı bloklara biz nəyə deyə bilərik misal üçün? Məsəl üçün, orada deməli, yaşlı bayrağı klikləyəndə başlar. Məsəl üçün, o əmri götürə bilərik. Və yaxud sprite klikləndikdə o həmin əmri də bu hadisələr əmrinə aid edə bilərik. Görünüş blokunda isə burada deməli, sprite-in görünüşünü müəyyən edir. Bu görünüşə, yəni bənövşəyi rəngli əmrlərə də nəyi biz misal göstərə bilərik? Məsəl üçün, libası dəyiş, görün, gizlən və s. bu əmrləri bura aid edə bilərik. İdarə etmə əmrləri isə proqram işini idarə edir. Məsələn, bir saniyə gözlə, neçə dəfə təkrarla. Bunlar idarə etməyə aiddir. Keçək 6-cı slaydımıza hadisələr. Baxın, mənim dediyimi burada deyir. Gördün? Görünür, baxın. Buraları tez-tez keçəm. İdarə etmə, baxın, saniyə gözlə. İdarə edirəm. Sion bu qədərdir, 8 slaydın ibarətdir. Keçək növbəti məsələyə. Deməli, layihə necə işlədiyinə baxın. İlk öncə yaşlı bayrağa basırıq. Tutmə deyir sıçan və yox olur, pişik alınmadı deyir. Bizdə 2 dənə şərt verilib. Sıçan üçün skript yığın və pişik üçün skript yığın. Sıçan üçün skript yığının üzərinə basırıq. Burada yazıb ki, sıçan sprite-i danışır və gizlənir. Əmrləri əlavə etməzdən öncə sıçan sprite-ini seçməyi unutmayın. Ümumiyyətlə, əgər 2 və ya daha artıq sprite-imiz olanda, deməli, skriptimizdə 2 və ya daha artıq sprite olanda, biz birinci sprite-in özünü seçməliyik, hansı sprite-ə biz əmr əlavə ediriksə. Sonra əmrlərimizi əlavə eləməliyik. Deməli, sıçan sprite-i danışır və gizlənir. Deməli, görə biz sıçan sprite-ini seçək birinci. Baxın, sıçan sprite-ini haradan seçirik? Burada, sağda, aşağıda, baxın, 2 dənə sprite var. Pişik sprite-i, bir də sıçan sprite-i. Bizə sıçan sprite-i lazım olacaq. Yəni, biz sıçan sprite-ini seçəcək. Deməli, sıçan sprite-ini seçirik və əmrlərimizə başlayırıq. Görək, şərtdə nə demişdim? Deməli, danışır birinci, tutmə deyir 2 saniyə və gizlənir. Yəni, bu əl vurmuruq, çünki düz yazılıb kodu və bunu bir dənə quş qoyuruq. Keçirik ikinciyə. Pişik üçün skript yığın. Pişik sprite-ini əvvəlcə seçirik. Baxın, seçdi və baxırıq. Pişik sprite-i gözlər və danışır. Əmrlərə əlavə etməzdən öncə pişik sprite-ini seçməyi unutmayın. Deməli, bu da yaşı bayraq kliklənəndə 2 saniyə gözlə, alınmadı deyir və 2 saniyə. Baxın, alınmadı deyir və 2 saniyə bu alınmadığını deyir. İndi birinci biz bir dənə baxaq bura. Bizə tutməli dedi, 2 saniyə gözlədi. Burada da axı 2 saniyə gözlə, görsünüz, o qoyub. Baxın, bunu da seçək.
Gördünüz. Yani bu özü düz yazmışdı. Yani mən burada əl vurmadım. Sadəcə burada incə məqam nədir? Stan sprite-ına baxın. Bayraq, yaşı bayraq kliklənəndə tutmayı deyir. Amma 2 saniyə. 2 saniyə deyir tutmayı. Yani yaşı bayrağı basanda hər ikisi başlayır işi görməyə. Stan sprite-ı tutmayı deyir 2 saniyəyə. Və 2 saniyə bitəndən sonra, baxın burada 2 saniyə gözdə qoyub ki, həmin bu 2 saniyə pişik sprite-ı gözləyəndə stan sprite-ı tutmayı deyir. Və 2 saniyə gözlədikdən sonra, yəni pişik stan sprite-ı tutmayı dedikdən sonra yox olur və deməli, pişik sprite-ı alınmadı deyir 2 saniyəyə. Yəni bu qədər sadə. Keçirik növbəti məsələyə. Deməli, layihənin necə işlədiyinə baxın. Baxaq ilk öncə. Sprite üzərinə klikləyəndə olur. Aha, baxın. Sprite üzərinə klikləyirəm, salam deyir və libasını dəyişir. Və həmçinin cücə sprite-nə də basıram, baxın. Salam deyir, həm də libasını dəyişir. İndi cücə sprite üçün skript əlavə edin. Birinci ilk öncə cücə. Cücə sprite-ını seçməliyik, baxın. Seçək bu. Begemot seçmişik, yəni cüzə sprite-ni seçdik və keçirik şərtimizə. Cüzə sprite-ni kliklədikdən sonra o əvvəlcə libasını dəyişir və sonra salam deyir. Baxın, sprite-ni kliklədikdə, baxın, əmrləri qoymuşam, baxın, sprite-ni kliklədikdə libasını dəyişir və salam deyir. Baxın, bunu qoyruq yanımıza. O əvvəlcə libasını dəyişir, sonra salam deyir. Gördüyünüz kimi, əvvəlcə libasını dəyişdi, sonra da salam dedi 2 saniyə. Yəni, bu düppədüz. Keçirik Begemot sprite-nə. Begemot sprite üçün. Begemot sprite-nə klikləyədikdən sonra o əvvəlcə libasını dəyişir. Libasını dəyişir. Sonra salam deyir. Bu da. Libasını dəyişdi, sonra salam dedi. Baxın, bu da düz. İndi yoxlama basaq. Baxın, düppədüz. Bunu yadda saxlamağa vurun, çalışın. Dəqiqə, yadda saxlamağa vurun. Keçək üçüncüyə. Layihə yüklənir. Aha, indi baxaq görə layihə necə işləyir. Sprite üzərinə bastıqda, baxın, libasını dəyişir. Amma müxtəlif cür dəyişir libasını. Personaj üçün skript əlavə edin. Deməli, sprite kliklədikdə, baxın, sprite-ı, burada amma bizə görsünüz kod verməyib. İlk iki məsələdə verdi kodu bizə. Yəni, bizə kömək üçün, izah üçün. Amma indi vermədi, bunu özümüz yığacaq kodunu. Sprite klikləndikdə personaj 10 dəfə libasını dəyişir. Libasların dəyişməsi arasında 1 saniyə keçir. Baxın, burada şərtdə baxın dənə, nə deyirsə onu eləyəcəm. 10 dəfə libasını dəyişir. Libasını dəyişməyi qoyduq. Sonra hər libasın dəyişməsi arasında 1 saniyə keçir. 1 saniyə gözlərinə gətirdim, qoydum. Bu, baxın, bildiyimiz kimi bu nədir? Baxın, bu bənövşəyi olan görünüş. Baxın, bu görünüş əmridir. Yəni, blokudur. Bu isə nədir? İdarə etmə. Bunu ən birinci də demişdik. Aha, deməli, bax, qoydum və deyir ki, 10 dəfə təkrarla və 10 dəfə təkrarla əmrini gətirirəm. Bunları 10 dəfə təkrarla əmrini içinə qoyuram. Füsyon bu qədər sadə. Baxın, bunu da basıram. İndi baxaq görə olur. Baxın. Amma bir şey unuturuq ki, sprite klikləndikdə. Baxın, əsas budur. Qoydum bura. İndi mən bunun üzərinə basanda... Gördünüz, libasını dəyişir. İndi mən bunu yoxlama bassam. Gördünüz, aferin, siz bu səviyyəni keçdiniz. Əgər mən sprite klikləndikdən qoymasaydı, mənə səhv verəcəkdi. Gəlin, yoxlayaq onu ki, həqiqətən düz deyirəm, səhv deyirəm bir dəqiqə. Mən bunu belə elədim. Atdım bunu bura. İndi görə yoxlama bassaq, nə verəcək bizə? İndi biz bunu birincidən düz yazmışıq, deyənə error vermədi. Bir dəqiqə yoxlayayım belə, görüm. Mən sizə göstərim ki, error necə verə bilər. Belə edirəm. Daha önce düz yazmışıq deyənə bir dəfə götürüb. Bildiniz necə? Bilə-bilə bir dəfə səhv yazarıq. Onda görərsiniz ki, necə səhvi görsədir bizə. Yadda saxlanı bıraq. Və keçək növbəti məsələmizə. Layihəmiz yüklənir. Deməli, layihənin necə işlədiyinə baxın. Ən birinci basır yaşı bayrağı, baxırıq. Deməli, ürək, böyük ürəyin içində balaca ürək. Deyəsən, ya 1 saniyə, 2 saniyə aranan. Deməli, üzə çıxır, gizlənir. Üzə çıxır, gizlənir. Yəni, yanıq sönmə effekti verir. Ürək animasiyası üçün skripti əlavə edin. Bayraq klikləndikdə ürək 1 saniyə gözlənir. Deməli, baxın, nə deyirsən onu edirəm. Bayraq klikləndikdə qoydum. Ürək 1 saniyə gözlər. Baxın, 1 saniyə gözlən gətirdim, qoydum bura. Nə deyirsən onu edirəm. Gizlənir. Gizlənir. Gizlən hanı gətirib qoyuram. Nə deyirsən onu qoyuram. Yəni, bu qədər sadə izah edirəm.
izlenir. Daha bir saniye gözləyir. Yenə də bir saniye gözləyir. Ne deyirsə onu edirəm. Və görünür. Gördünüz. O şərtdə sadəcə nə dedisə mən onu elədim. Spread bu əmələri 8 dəfə təkrar edir. Baxın. Deməli bu əmələri hamısını qoyuram bu 8 dəfə təkrarlanan içinə. Yəni nə dedi onu elədim ha baxın. Bir de həqiqətən də bunu basanda görə alınır. Baxın. Gördünüz. Həmin şərtdəki kimi. Sadəcə şərti diqqətlə oxumalısınız, şərti diqqətlə fikir verib skriptivizi yığmalısınız. Yəni bu qədər sadədir. Göz ürək sprite'ımız necə yanıb sönür. Elə bir animasiya effekti verir. Və bunu yoxlama basanda yəni bu düz verməlidir. O yanı bu yanı yoxdur. Aferin siz bu səhvəni keçdiniz. Yadda saxlanılaraq dəyişikliklərimiz yadda. Ümumiyyətlə həmişə əgər kodu düz yığırsınızsa, yəni aferin bu yaşıl gəldisə belə deməli düzdür. Və ondan sonra da 100% deməli çalışın yadda saxlanıb vurun. Yadda saxlanıb vurmasanız yadda qalmayacaq. Və keçək növbəti mərhələyə. Deməli 5-ci sualda nə deyir? Skriptin blok sxemini seçin. Deməli yaşıl bayraq kliklənəndə təkrarla 10 dəfə 1 saniyə gözlə növbəti libas. Deməli biz bilirdik ki, əgər burada deməli alqoritmin proqram üsulunda əgər təsvirində 10 dəfə təkrarla deyirsə, deməli blok sxemi də burada 9 dəfə olmalıdır şərt blokuna. Çünki təkrarlar bu əgər blok sxemi şərt blokunda təkrarlar 9 dənədirsə, onun deməli təkrarlar yuxarıdakı təkrarlar onun bir vahid çox olacaq, yəni 10 olacaq. Əgər burada 10-sa bu 9 olmalıdır. Deməli bizim bu 10 ilə olan variantlarımız getdi. Baxın. Qaldı 2 variant. Bu 2 variantdan biri düzdür. Bu 100%-dir. Sadəcə gözləyək, baxaq. 1 saniyə gözlə sonra növbəti libas. Burada isə növbəti libas sonra 1 saniyə gözlə. Amma burada isə 1 saniyə gözlə növbəti libas. Yəni bu da getdi. Yəni göz görür də 1 saniyə gözlə sonra növbəti libas. Amma burada tərsinədir. Birinci libasını dəyişir sonra 1 saniyə gözlür. Deməli bu deyil. Düzgün cavabımız baxın bu olacaq. Bu. İndi bir dənə mən bunları götürüm. Görək həqiqətən odur. Baxın 1 saniyə gözlə növbəti libas. Əgər burada bassaq əla cavabımız qeydə alındı desə, deməli düz cavabımız. Amma yox, bu cavab verin yerində yaşıl yanlış cavab yazsa, deməli yanlışdır. Amma bizdə əla tapşırıq yenə yetirdiniz, yəni düz yenə yetirdim. Deməli düz yazdıq. Keçdik 6-cı məsələyə. Proqram şəklində yazılmış. Ümumiyyətlə alqoritminin bir neçə təsvir üsulları var. Bunlardan mətn olanı var. Mətni alqoritmika, yəni mətn kimi təsvir olunub. Alqoritm, yəni baxın bunun kimi bu mətndir. Mətin şəklində alqoritm burada təsvir olunub. Bu blok sxem, elə mən belə yazım. Vaxtımız gedməsin. Blok sxem və belə deyə bilərəm ki, proqram təsvirində. Qısa yazaq. İndi bunları götürüm. Bizə nə deyir? Proqram şəklində. Proqram şəklində yazılmış bildiyimiz kimi budur. Yəni, heç bilməsək də baxan kimi görünür. Bu bilirik ki, blok sxemdir, bu bilirik mətndir. Bu da bilirik ki, proqramdır da. Yəni, çünki bayaqdan evi skriptdir də bunlar. Yəni, bayaqdan axı bunları yazırıq. Bilirik ki, proqramdır. Belə. İndi keçid eləyək. Bir dəqiqə, mən bunu basım. Düz qeyd alınsın. Deməli, keçək növbəti məsələyə. Deməli, 7-ci məsələdə deyir, kompüter şəbəkələri haqqında doğru və yanlış fikirlər ayrılır. İndi oxuyaq bir-bir. İnformatika otağındakı kompüterlər şəbəkədə birləşdirilə bilərlər. Ümumiyyətlə, bir dənə də oxuyaq. İnformatika otağındakı kompüterlər şəbəkədə birləşdirilə bilər. Təbii ki, informatika otağında bir dənə olmur, iki dənə olmur. Yəni, çoxlu kompüterlə olur və onlar da bir şəbəkə yarada bilərlər və bu doğrudur. Gətir, qoy doğruya. Şəbəkəyə qoşulmaq üçün şəbəkə adapteri, router və modem qurğuları lazımdır, təbii ki. Router, yəni marşrutlayıcı, informasiyanı bir qurğudan digərinə ötürən qurğudur. Bəli, düzdür bu da. Bayaqdan hələ düzlər gedir. Deməli, necə sandım? Dünyadakı bütün kompüterlər internetə qoşulub. Xeyr, bütün kompüterlər deyə bilmərik. Kompüter şəbəkələri, yəni qoşulmayan da var. Kompüter şəbəkələri kompüterlər arasında, deməli, kompüter şəbəkələri kompüterlər arasında informasiya mübadiləsi üçün mövcuddur, təbii ki. Bir şəbəkəyə qoşulurlar və kompüterlər öz aralarında informasiya mübadiləsi edə bilirlər. İnternet şəbəkəsinə yalnız naqilsiz birləşmə ilə qoşulmaq mümkündür. Xeyr, naqillə də qoşulmaq olar, yəni şəbəkəyə, yəni internet şəbəkəsinə. Yəni yalnız desə, bütün desə, yəni bilin də, yəni insan görəndə tutur ki, hansı düz ola bilər, hansı yanlış ola bilər. Yəni məntiqlə də ayırd edə bilərsiniz. Həm də çalışın bilin ümumiyyətlə.
Burada basaq. Keçdiyi növbət məsələmizə. Deməli, Sprite klikləndikdə işə düşən skripti seçin. O bizə nə deyir? Sprite klikləndikdə. Yəni biz baxın bu sözü yaşlı bayraq da desə deyə bilərdi, Sprite də deyə bilər. Bizə Sprite deyibsə bu həmişə şərtə diqqətlə fikir verin. Baxın, burada bayraq var. Deməli, yaşlı bayraq demir axı bizə. Deməli bu variant getdi. Bunun getdi. Mən Sprite klikləndikdə qəbul edəndə yox bu da getdi. Boşluq düyməsini basdıqda yox. Biz axı deyir Sprite klikləndikdə baxın, Sprite klikləndikdə var burada. Görürsünüz, məntiqlə baxan kimi tapma olur. Yəni, bu qədər sadədir. Mən sizə, yəni şuuraltı, məntiqlə qavraya biləcəyiniz şəkildə öyrətməyə çalışıram. Yəni əzbərçilik, yəni bizlik deyil, əzbərçi olmamalıdır. Sadəcə dəqiq bilib, yəni onu tam başa düşüb elə bilin. Əzbərçi bir müddətdən sonra, yəni yadınızdan da çıxa bilər. Amma şuuraltı sizin şuuraltınızda otursa, həmin biliklər, o heç vaxt yadınızdan çıxmaz. Deməli, Scratch proqramlaşma mühitində yaradılmış istənilən bir skript alqoritmidir. Yəni bu biraz mübahisəli cümlədir. Yəni bu istənilən bir skript alqoritm olmaya da bilər. Mən fikrim budur ki, yaza bilərəm ki, xeyir. İstənilən dəqiqə bunu Azərbaycan dilinə çevirim. Siz də istədiyiniz fikri yaza bilərsiniz. Bu bizə sərbəstdir yəni. Xeyir. İstənilən yaza bilərəm. İstənilən bir dəqiqə bir skript algoritm deyil. Dəqiqə, algoritm deyil. Çünki səbəbini verə bilərik ki, yaxud belə deyil. Yalnız müəyyən bir proqramın burada səhv yazdım. Proqramın icrası baş verən və nəticəsi olan skript ola bilər. İndi mən sizə bunu izah edeyim. Yazdığım cümləni dəqiqə. Deyir ki, şərtdə Scratch proqramlaşma mühitində yaradılmış istənilən bir skript alqoritmidir. Yəni, bu mübahisəli bir məsələdir. Yəni, ola da bilər, olmaya da bilər. Yəni, istənilən sözü var. Baxın, burada istənilən sözü. Bağırıcı, bu burada dəcəlidir. Yəni, istənilən sözü qoyulmamalıdır ora. İstənilən deyə bilməz. İstənilən odur ki, yəni, hamısı deməkdir də. Yəni, nə ürəyin istəyir, hansı olur olsun, yəni, alqoritmidir. Xeyr, elə bir şey yoxdur. Yəni, mən də bura fikrimi bildirmişəm, siz də istədiyiniz kimi fikrimizi bildirə bilərsiniz. Bu sadəcə mənim fikrimdir. Deyə bilərəm ki, mən demişəm ki, xeyr, istənilən bir skript alqoritm deyil. Yalnız müəyyən bir proqramın icrası baş verən. Yəni, biz əgər skript yazırıqsa, yəni hər hansı bir proqramın icrası baş verirsə orada və nəticəsi varsa, o alqoritmdir. Yoxsa skript yaz, icrası olmasın onun, nəticəsi olmasın. Yəni, o necə alqoritmdir? Axı, bilirik axı, biz alqoritm başlayır və sonu var. Başlanğıc son blokları var. Yəni, başlayır, işi görür və nəticəyə çatır, yəni sona çatır. Yəni, ona görə. Və bunu göndərə basaq və buradan da göndərdi, gördünüz, düşdü ora. Düyməmizə bastıq, keçdi növbətiyə. Dərsin necə keçdiyini qiymətləndirin. Dərs məncə gözəl keçdi, yaxşı keçdi. Amma siz yenə də rəy bölümündə qeyd edə bilərsiniz, əziz izləyicilərim, əziz şagirdlər. Bu qədər dostlar. Keçək. Afərin, tapşırıq bitirdiniz. Bu qədər dediyim kimi dostlar. Belə videoların dalını gəlməsini istəyirsinizsə, yəni bacarın, çalışın, kanala abunə olun. Videoları bəyənməyi unutmayın. Həqiqətən, siz abunə olanda, videoları bəyənəndə mənə daha da həvəsləndirirsiniz, mən daha da video çəkmək istəyirəm kanala. Çünki siz mənə dəstək olursunuz, yəni siz abunə olduqca, videonu bəyəndikcə. Yəni, narahat olmayın, abunə olmaq, videoda bəyənmək, yəni ödənişli deyil. Yəni, tamamilə ödənişsizdir. Yəni, siz abunə ola bilərsiniz, yəni bir neçə cihazdan da istəsəz. Yəni, belə. Sadəcə mənə dəstək olmuş ola bilərsiniz. Yəni, buna görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Oldu, əziz şagirdlər. Bu qədər. Sağ olun, salamat qalın. Gələn dərslərə dək.